problem nömrə 1. İnsanın natamamlıq kompleksi. Hı-hı. Münasibətlərdə nə cür özünü göstərir? Şərtlər olaraq heç bir kəsə söz atmırıq. Heç bir kəsi adını çəkmirik. Amma şərti olaraq bir xanım adı uydururuq. Adını nə deyək? Məsmə. Məsmə yazıqdır məsmə. Sonra mənə yazacaq Şənan müəllim. Olmadı axı. Sevgi Nur. Sevgi də var, Nur da var. Ayrı-ayrı insanlardır. Ay Allah, yaxşı. Başqa. Lalə deyək. Olsun Lalə. Lalə sadədir, yaxşı qalır. Lalə. Hesab edin ki, bizim Lalıçka, Lalə, hal-hazırda 14 yaşı tamam olmuş, yeniyetməli. Hal-hazırda onun əsas problemləri, psixoloji problemi nədir və onunla necə qurtula bilər? Bu problem qızların kompleksləridir. Hansı Amma kompleksləri? Natamamlıq kompleksidir. Necə bir üzə verir? Ən birinci görünüşlə əlaqəli olur. Hə, bax, görünüşü yadda saxlayın. Ona görə görünüş məsələsi çox vacib bu qızda. Gələcəkdə bunu müzakirələyəndə, yetkin yaşlarında deyəndə ki, ailədə sevgi və etiraz məsələsi niyə görə pozulur, niyə görə insanların münasibəti soyuyur. Bu mövzuda minlərlə insanlara qulaq assanız, o minlərlə insanlar hamısı cəfəngiyyatda danışacaq, amma bu işin içində olan klinik psixologlar, psixoterapevtlər hər gün bu problemi müzakirə edirlər. Ailə terapevti olaraq siz də artıq bunu eləmişsiniz artıq bir neçə dəfə. Mən də eşitmişəm ki, Filora rəylər də mənə söyləyirlər ki, a, nə yaxşı mütəxəssisdir, bizim sevgimizi qaytardı, biz aşıq olduq təzədən bir-birimizə. Bu, icra edən insan artıq, o fərz etmir. Bilir ki, bu problem nədən qaynaqlanır və bunu necə icra, geri qaytarmaq olar. Bu, arada da, deməli, natamamlıq kompleksi 14 yaşında artıq bir üzə verir. Əslində, qalsın daha tez verə bilər. 13, mən yadıma gəlir ki, 12-13 yaşında. Daha da tez ola bilər. Bünövrəsi daha erkən yaşda olur. Buna deyilir natamamlıq kompleksi. Və natamamlıq kompleksi çox vaxtı insanlar özünün nədənsə mükəmməl olmadığı, nədənsə çatışmamazlığı olduğunu həddindən çox qabarıq şəkildə emosional, duyğusal yaşayırlar. Və onun böyük bir hissəsi xarici görünüşünə bağlıdır. Bəyək dedim, xarici görünüş məsələsi. Biraz sadə deyim. Toz quşu var, ha. Toz quşunun gözəlliyi nə üçün lazımdır? Açır belə qəşəng. Özünü müdafiə etmək üçün. Nə üçün lazımdır? Ya da xoruzun pipiyi nə üçün lazımdır? Yəni, funksional olaraq insan və yaxud başqa bir canlının orqanizmində hansısa bir hissəsi varsa, onun hansısa bir vacib funksiyası olmalıdır. Mümkün deyil ki, funksiyası olmayan bir orqan olsun. Bu cəfəngiyyatdır. Deməli, xarici görünüş, seksuallıq, yəni cinsi istəyi formalaşdıran əsas funksiyadır. Bu vacibdir. Ona görə də heç bir təəccüb yaratmamalıdır ki, nə qədər biz desək ki, əsas gözəllik deyil, əsas insanın şəxsiyyətidir, baxın, qarışdırmayaq. Bu, sevgi ilə etirazlar arasında olan fərqdir. Bəs zövqlər məsələsinə gəldikdə? Zövq fərqli ola bilər. Misal üçün, elə var ki, insanlar ki, şişman insanlardan daha çox zövq fərqlidir. O, özünə, temperamentinə, bədən quruluşuna aiddir. Misal üçün, ayı ilə atı yan-yana qoysan, bir-birini gözəl saymayacaqlar. Amma hərəsi özünə məxsus gözəlliyi var. O ayı ki, belə üstə uzanırıq, qarında belə qaşırsa. Mənə konkret olaraq hansısa bir ideal, belə deyim də, gözəllik formulası yoxdur. Sadəcə insanın diqqətini çəkəcək bir şeylər ola bilər. Çəkicilik məsələsi var və zövq dəyişilir. O, başqa tərəfdir. Bu, vacib faktorlardan biridir. Niyə görə? Biz deyirik ki, çəkicilik, xarici gözəlliyi. Xarici gözəlliyi insanlarda stereotiplər var. Hansı ki, misal üçün götürsək, ibtidai insanları, hansılar ki, heyvanlara daha yaxın etdi, belə desək, onların cazibəsini cəlb edən nə idi? Məsələn, avtomatik başa düşürük ki, misal üçün, bizdən öncəki insana bənzər primatlar deyirlər də, insana bənzərlər, Homo sapiensdən öncəkilər. Homo sapiens, kromanyonlar deyirlər. Vardı neandertallar. Neandertallar, onlar görünüşdən iyi bəcərdilər bizim ölçümüzlə. Biraz belə gəzirdilər, amma əzəlləri güclü idi, sümükləri möhkəm idi, fiziki dözümlüyü çox yüksək idi, dərisi biraz qalın idi. Amma kromanyonlar dikdi gəzirdilər. Deməli, onlarda da seksual cazibə
əgər biz seksual cazibə endirik və natamamlıq kompleksində 90% xarici görünüşlə əlaqəlidir. Ona görə yenətmə Lalə xanım birinci nə fikirləşir? Görəsən burnumu yekədi, görəsən qulağımı yekədi, saçım da belə gözəl deyil. Hətta sinə böyük olanda qızlar belə sanki gizlədirlər. Sinəsi böyük olanda gizlədir, utanır ki, kimsə diqqət cəlb eləməsin. Saçlar, bax, o əlamətlərdir də. Görəndə ki, qız uşağı saçlarını üzünə tökür, bilin ki, nəyisi gizlədir üzündə. Deməli, ona görə xarici görünüşlə bağlı natamamlıq kompleksi ən çox yayılmış xüsusiyyətlərdən biridir. Bu da təcrübəli olmamalıdır. Ona görə iddialı olan insanlar var ki, əsas mənim gözəlliyim deyil, razıyam. Amma bu da iddia eləmək şəxsi münasibətlə, sevgi münasibətlə etirazın arasında səhv salmaqdır. Səhv böyük səhvdir. Onun sevgi, bu bizim tələbatlarımız baxımından götürsə, piramida Maslow var. Maslow'un piramidası baxımından bizim tələbatlarımız var. Misal üçün, fizioloji tələbatlardan biri cinsi tələbatdır. Onu çox adam demir. Cinsi tələbat nə deməkdir? Yəni, qadın da, kişi də fizioloji olaraq cinsi funksiyalarını daşıyır və bu funksiyanın növbəti nəslə gətirmək üçün hazırlanmış bir anatomik fizioloji özəllikləri var. Ona görə də fizioloji, misal üçün, xanımlarda nə qədər iddialı olsa da, nə qədər mənəviyyatı yüksək olsa da, ayda bir dəfə onun fizioloji prosesi baş verməlidir. Özündən aslı olmayaraq, yəni iradəsinə tabi olmayan. Ona görə desək ki, mən belə qızam ki, mən belə qızam ki, o özünə qarşı münasibət, şəxsiyyətdən qarşı münasibət. O fiziologiyanı dəyişdirə bilməz. Ona görə bu cür absurd ideologiyadan, inanclardan uzaqlaşmaq lazımdır. Biraz maariflənmək lazımdır. Yadmaq üçün, mən restorana gedən qızlardan. Yəni, o stereotip bir fikirlər var ki, çox vaxtda həqiqətən o hisslərin yaramasına belə mani ola bilər haradasa. Deməli, fiziologiya ilə, anatomiya ilə, yəni elmlə üzləşən ideologiya həmişə paramparça olur. Ruslar deyir, puh ıpraq. Yəni, şey, paramparça. Heç bir rəqabətə dözə bilmir. Ona görə ki, elmin üzərində biz nəyə deyirik? Elmlə fərziyyənin səhv salmayın. Yəni, hər zaman istənilən insanın münasibətinə asılı olmayaraq eksperiment yolunla təsdiq edə bilərsə, bu elmə aiddir. Əgər yox, biz elm adından danışırıqsa, mən xoşdurum bəzi izləyicilərimizi dinləməyə. Elmdən sübut olunub ki, başlayıb sonra ağlına gələn axmaq fikirləri deməyə. Yəni, öz ağlına gələn elmin adından ifadə edən insanlar çoxdur. DNK barəsində və s. Amma bunların həqiqətən də elmə heç bir aidiyyəti yoxdur. Ona görə ki, bunları eksperimental vasitə ilə təsdiq etmək olmur. Bir insanın iddiasıdır. Mən sənin enerjini görürəm, sənin auranı görürəm. Çox deyə bilərsiniz. Bu ya başdan xarabdır, ya da elə duzdur deyən. İkisi də mümkündür. Ona görə ki, bunu yoxlamaq mümkün deyilsə, bu artıq elm ola bilməz. Sonra deyirlər bioenergetika elmi. Bioenergetika, ezoterika inancları. Sən küləyə qarşı çıxdın, 3 dəfə pul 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 dedin, kolun artdı. Buna inanan insan heç bir zaman zəngin ola bilməz. Bunu inancla yaşayıb, tüfeyli həyatını davam edə bilər. Ona görə ki, pulun artması maliyyə qaydalarına uyğundur. Heç nə istehsal eləmirsiniz, heç arada işləmirsiniz, pul aradan gələcək. Yəni, mümkün deyil. Hə, siz fərz edə bilərsiniz, inanclarınız ola bilər ki, sən belə desən, Allah özü sənə yetirəcək. Onda siz də avtomatik baxın, inanclarda qarışıqlıq yaranır ki, əgər sən küləyə qarşı üfürdün, dedin ki, pul, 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 Allah özü sənə yetirdi. Yəni, yetirən nədir? Onda sən elə çıxır ki, dini inanclarınla bu cür absurd inancları qarışdırırsan, həftə bəcər bir inanc yaradırsan. Sən nə müsəlmansan, nə xristiyansan, nə də ki psixolog, nə də ki ağlı adam. Bu da natamamlıq kompleksindən irəli gələn bir... Bu da natamamlıqdan irəli gəlir. Amma insan özü onu mütali etmir ki, mən nəyi arzu edirəm, hansı tələbatımı ödəməsini istəyirəm və o məsuliyyəti öz üzərimə götürməliyəm. Mən, misal üçün, pula ehtiyacım varsa, o pulla hansı ehtiyaclarımı ödəmək istəyirəm? Misal üçün, gözəl geyinmək istəyirəm, hansısa bir telefon almaq istəyirəm, ev almaq istəyirəm, öz evim olsun və digər istədiyim restoranlarda yemək üçün, gəzmək üçün, səyahət üçün pul lazımdır mənə. Bunlar insan dərk eləyəndə başa düşür ki, hansı miqdarda pula ehtiyacı var. Ondan sonra o insan küləyə qarşı üfürənlərdən biri ola bilməz. O görəcək ki, küləyə qarşı üfürməklə o pul artmır. O məcburdur ki, o insan məsuliyyəti, bax, o ehtiyaclarının ödənilməsinə görə, ehtiyacının ödənilməsi məsuliyyətini öz üzərinə götürsün. Nə vaxt ki, o insan başa düşür ki, o pulu mən özüm qazanmalıyam, onda insan başlayır artıq pragmatik düşünməyə, daha məntiqli düşünməyə. Amma reallıqda biz görürük ki, bu natamamlıq kompleksinin ən çox yayılmış formalarından biri, bir sinədən ibarətdir. Ər-arvad deyək də belə,
İkisi də oturublar, söhbət edirlər. Oğlan deyir ki, baxın, mən həyatda hər şeyə nail olduğum hər bir şeyə görə yanındakı xanıma borcluyam. Deyirlər ki, hə? Deyir, hə? O vaxtı ilə, bax, belə bir arzular xəritəsi çəkdi və bizim soyuducusuna yapışdırdı, sonra meditasiyalar elədi, frekanslar elədi ki, bizim evimizin bərəkəti artsın. Bunu eləməsə idi, bugün bizim bütün sərvətimiz olmazdı, evimiz, eşimiz, bağımız, imkan olmazdı. Təbii ki, zarafat eləyir. Bu, ağıllı adam elə şeylərə inanmaz. Bəlkə inanır. Sonra da zarafatla deyir ki, görürsünüz, mən sizə yazıq elə bilirdim ki, mən gezi gündüz işləməklə bu pulları qazanmışam. Sən demə, mənim evdə oturan həyat yoldaşım, bak, belə arzuları dua eləməklə mənim hər şeyim bərəkətim artdı. Hə, burada əhalinin 90% deyəcək ki, haqlıdır, o xanımın bərəkəti var imiş ki, ona düşərli olubdu və s. s. O elədirsə, o xanım o kişi ilə olmasaydı, başqa kişi ilə olsaydı, başqa kişilərə getsəydi, eyni bərəkət olardı mı? Xeyr. O kişi başqa bir qadına ailə qursaydı, eyni bərəkət olardı mı? Böyük ehtimalla hə. Və bunu dəfələrlə özünüz də müşahidə etməyinizə baxmayaraq, amma yenə də bu fərziyələrə inanırsınızsa, deməli sizin inanclarınızda bir az boşluqlar var. Bu da cahillikdən irəli gələn boşluqlardır. Misal üçün, bəy deyir ki, yəni, öz tanışlarınıza baxın, mən çox sadə misal çəkim. Bir cavan oğlanla xanım var idi. Xanım deyir ki, mənim hər şeyi qazanan kişi heç nə eləmir. Mənim əməyimdir, mənim əlaqələrimdir, mənim nəfsimdir, mənim niyyətimdir, mənim dualarımdır. Axırda bu kişi ondan bezir, ayrılmalıdır. Ona görə ki, bir-birinə uyğun olmayan iki insan uzun müddət bir yerdə qala bilməz. Canavarla quzu bir evin içində qala bilməz. Bir müddətdən sonra kimsə kimisə incidəcək. Onda ayrılmağa məcbur olurlar. Ayrılandan sonra həmənki xanım illərdən təzədən ailə qura bilmir, böyük ehtimalla. Ya da ki, ailə qurur, amma bu dəfə ailə qurduğu kişiyə qarşı eyni sözlər deyir, eyni işləri görür. O isə yazıq ondan beş betər pul arzu edir, hamıdan borc götürür, borcları qaytara bilmir. Baxın, ətrafınızda bunu çox görə bilərsiniz. Digər tərəfdən, kişi bu xanımın ayrılandan sonra özünə məxsus, öz dünya görüşünə, mədəniyyətinə, mənəviyyətinə, ailə tərbiyəsinə uyğun bir insanla üzləşəndə, o insanla bir yerdə əlat tutub ki, yenə də xoşbəxt yaşayırlar. O kişinin qazancı azalır mı? Bəs o, deyirsə, düşərli olanlığı vardır. O düşərli olan dediyimiz insan qazancı heç bir bağlılığı yoxdur. Niyə? O xanımın da, bu birisi ikinci xanımın da böyük ehtimalla natamamlıq kompleksi hələ də var. O hələ də maddi sərvəti əldə etmək üçün, hər hansı bir maddi sərvəti əldə etmək üçün məsuliyyəti öz boyunda götürmək istəmir. O nə edir? Sanki dua eləyir ki, Allah mənə versin. Uşaq yaşında atam verirdi, indi Allah mənə verməlidir. İndi ərim mənə verməlidir. Bax, bunun gözlənti o deməkdir ki, bu xanım hələ də infantil deyirik. İnfantil, infanta sözündən əmələ gəlir. Latın dilində infanta yetkinlik yaşına çatmamış qız uşağına deyirlər. Ona görə də uşaq düşüncəsidir. Yetkin insan deyil. İnfantil düşüncə nədən sarz eləməkdir. O deməkdir ki, insan inanmamalıdır, dua eləməməlidir ya da xoşbəxt xəyallar yaşamamalıdır, olmalıdır. Amma onlar sizə həvəsləndirici olmalıdır ki, tədrisə olsun. Ona görə kim ki, xəyal edir və xəyal etməklə oturur evdə gözləyir, o yetişməmiş kal almaya bənzəyir, turşdur. Amma mən deyim ki, bax, bu doğrudan da natamamlıq kompleksi yaşayan çoxlu sayda yəni insanlar var. Yaşa baxmır da bu, əlbəttə ki. Lakin bu komplekslərdən ailə həyatı quranlar da olur. Əlbəttə ki, sevənlər də olur. Lakin münasibətlərdə davamlı əziyyət çəkirlər. Çox üzr istəyirəm. Burada bir dənə bir əlavə eləmək istəyirəm. Natamamlıq kompleksi ilə yaşayan insan sevməyə hazır deyil. O sevə bilmir. Onun sevgisi sevgi deyil. Sevgi nədir? Gəlin bir ayıra. Asıllıqdır da, elə bir ki, bu sevgi nədir? Gəl bir baxaq görək, sevgi nədir? Etiraz nədir? Bəyək dediyim kimi, etiraz heyvanlarda olduğu kimi insanda da var və bu təhqir edici bir söz deyil. Heyvanın duyğular deyilir bəziləri. Düz deyilir də. Nəyimiz qeyrabi fərqlənir ki, əyəqimiz, əlimiz, dırnağımız, bağırsağımıza qədər, gözümüzə qədər hamısı heyvanlarda oxşarlar əlaməti var. Minlərlə oxşarlar əlaməti var. Canlı yıqda. Mən də özüm də bir növbəyim buna bənzirəm, bu qədər də yox. Elə bir söz demək olar. Yəni biz də canlıyıq. Ona görə bütün canlılara məxsus olan xüsusiyyətlər bizdə də var. Qeyrabi deyil. Amma insanın başqa canlılardan fərqli üstünlüklərindən biri odur ki, mənəvi dəyərləri var.
Və bu mənəvi dəyərlər, misal üçün, aid olma, bayaq dediyim kimi, Maslow piramidasında kommunikasiya və sevgi. Elə bil ki, üçüncü mərhələdə kommunikasiya və sevgi tələbatı var və birinci mərtəbədə fizioloji tələbatlar var. Yuxu kimi, qidalanmaq kimi, su kimi, hava kimi fizioloji tələbatlarla bərabər cinsi tələbat da var və bu cinsi tələbat kimlə münasibətdə olmağına qarşı heç bir təsir etmir. Ona görə bəzi xanımlar deyəndə ki, sən məni sevmirsən, sənin üçün fərqi yoxdur, hansı qızla görüşəsən, haqlıdırlar bir növ. Ona görə ki, qarşındakı insanın hal-hazırda fizioloji tələbatının ödənməsi ehtiyacı var. O xanımın qarşısında duran xanımın nə zövqünə, nə qəlbinə, nə istəyinə, nə mənəviyyatına aid heç bir məlumatı yoxdur. Ona görə o mövzunun yanında kommunikasiya yoxdur. Sevgi, qayğıdan, sevgi və aid olma deyiləri. Bir-birinə doğmalıq duyğusundan bəhs edən mənəvi duyğudur, mənəvi hissdir. Ehtirazsa, cinsi istəyini ödəməklə başlayır. Hansı görə, birinci başlamalıdır iki insan arasında? Təbii ki, fizioloji olaraq insan hələ şəxsiyyəti formalaşmamışdan öncə cinsini təyin etmə başlayır. Yox, məhz münasibətlərdə nəzərdə tuturam. Bax, hansı daha çox ən birinci belə deyil? Birinci demək mümkün deyil. Bu, bir dənə izah edeyim fərqinə də. Misal üçün, hər ikisi olmalıdır. Əgər biz ailə münasibətini deyiriksə, ailədə hər ikisi olmalıdır. Ailə sevgisiz ailə ailə deyil. Hı-hı. Yəni, sadə deyəm, sevgisiz ailə bir yerdə məişəti bölüşdürmək. Sadəcə olaraq məntiqlə qonşu. Qurulan, sadə deyim də, hansısa səbəblərdən. Üstəlik, baxam, bir yerdə yaşayan insanların, cütlük deyək, bir yerdə yaşayan insanların ailə modelindən fərqi nədir? Ümumiyyətlə, ailə terapiyasının yaranmasının səbəbi. Ailə modeli nə deməkdir? Əgər bir insan başqa ailə üzvlərinin ehtiyaclarını ödəməklə məşğul olursa və o ehtiyaclarını ödəməyə görə məsuliyyəti öz üzərinə götürürsə, bu ailə modelidir. Bunu yaxşı yadda saxlayın. Başqa ailə üzvlərinin tələbatlarını ödəmək üçün məsuliyyəti öz boynuna götürürsə. Baxın, öz tələbatlarını yox, başqalarının da tələbatlarını ödəmək. Bu artıq yetkin insanın təfəkkürüdür. Yəni, bu yetkin insan gözləmir ki, onun tələbatını ödəsinlər. O, özü tələbatı ödəməyə götürür üzərinə. Burada deyə bilərsiniz ki, bəs uşaqlar evdə varsa, körpə uşaqlar hansı tələbatını ödəyir ki? Körpə uşaqlar valideynlərin mənəvi dəyərlərini, mənəvi tələbatlarını ödəyir. Və o da anasına, atasına, mən səni sevirəm, ata, mən səninlə fəxr edirəm deməyi hal-hazırda valideynlərin tələbatını ödəyir və onlar üçün bəsdir. Bəzi valideynlərin təhlükəsizlik tələbatı var və ona görə övladından gözlədiyi nədir? Mən qocalanda mənə baxan olsun. Orada sevgidən bəhs etmək mümkün deyil. Əgər valideyn öncədən... Yəni ki, yerimi bərkidirəm. Ha, ya da ki, xanım ailə qrupdur, misal üçün də deyir ki, uşağı, birinci uşağı arzu edirəm ki, kişi məndən boşanmasın. İkinci uşağı da arzu edirəm ki, yerimi bərkidirəm, artıq dilim uzun olsun. Qohumlara deyə bilim ki, bax, kişi məni incidirsə, uşaqları qoyub qaçır, ay aman qoymayın. Yəni, burada təhlükəsiz tələbatından bəhs edilir. Burada o kişilə qadın arasındakı sevgidən bəhs edilmir, ya da ki, o uşaqlara qarşı sevgidən bəhs edilmir. Yəni, uşağı gözlərinə nə gözləyirsiniz? Uşağı əlinizdəki manipulyativ bir silaha çevirirsiniz ki, həyat yoldaşınıza təzyiq edə biləsiniz. O uşağın qəlbi daimi sıxıntı içində olacaq. Ona görə ki, o sevilmədiyini siz nə qədər yalandan desəniz də, duyacaq ki, ona qarşı duyğu yoxdur. Siz onu sevəcək bir canlını gözləmirdiniz. İllər keçdikcə, təbii ki, valideyn də yetkinləşə bilər. Övladı qucağında saxlayır, sığallayır, baxır ona, ona qarşı sevgisi yarana bilər gələcəkdə. Amma hər zaman onda tərəddüd içində qalacaq. Bu uşaq mənim nəyimə lazımdır? Kişinin əlində saxlamaq üçün, yoxsa özüm ondan həzz alıram? Əgər bu tərəddüdün içində uşağı əzizləmək, onunla ünsiyyətdə olmaq, onu xoşbəxt etmirsə, o sevgi yaranmırsa, uşaq hətta mədəni danışan valideynin mühidində o sevgisizlik kimi ifadə etdiyimiz duyğunu hər zaman işsiz eləyəcək. Deyəcək ki, valideynlərim mənlə maraqlanmır, mənim duyğularım ona maraqlı deyil. Hə, mən anama deyirəm, anam mənə deyir ki, sus, sən uşaqsan, yerində otur, sən bilməzsən. Hətta uşaqdan acığını çıxan valideyn də olur. Var. Yəni, bunların fəsadları haradan yaranır? Biz övladım olsun arzu edəndə nə niyyətlə arzu edirik? Onu bir baxmaq lazım ki, hansı psixoloji tələbatınızın ödənməsini arzu edirsiniz? Hələ uşaq dünyadan gəlməmişdən, perinatal psixologlarla mən ona görə qorşuduram danışmağa, onlar təhlil aparanda ciddi təhlil aparlar ki, hətta valideynin övlad sahibi olmamışdan öncə psixoloji durumu və
həyat yoldaşı ilə münasibətdə onları bir-birinə bağlayan emosional bağları araşdırırlar ki, hansı ehtiyaclarınızı ödəyirsiniz? Sizi bir-birinizə bağlayan emosiyalar nədən ibarətdir? Əgər qarşındakı insana aid deyil, misal üçün də xanım deyir ki, mən gözəl xanımam, o da məni görən kimi aşiq oldu. Ya da oğlan deyir ki, sənin gözəlliyini görən kimi, sənin kimi gözəl qadını görən kimi aşiq oldum sənə. Bəs bunun üzərində seriallar çəkirlər, filmlər çəkirlər, kitablar yazılır. Amma baxın, bəsit bir ifadə. Onun gözəlliyinə aşiq olubsa, bu aşiq deyil. Bu tutqudur. Tutqu da yalnız etirazın üzərində mümkündür. Ona görə kimsə qadına etiraf edəndə ki, mən səni sevirəm, xanım soruşanda ki, nəyimi deyəndə ki, sən gözəl qızsan ona görə, gözəlliyimə, o deməkdir ki, etirazını etiraf edir. Amma başqa xüsusiyyətlərini, şəxsi xüsusiyyətlərini bəhs etmirsə, ünsiyyətdən bir-birini tamamlamırsa, deməli, sevgidən bəhs etmək mümkün deyil. Onlar bir-birinə qarşı bu empatiyanı duymurlar, bir-birini dinləmirlər. Misal üçün, psixologiya mövzusunda mən sizinlə danışıram. Yenidən geniş araşdırma aparırıq, müzakirə aparırıq, mübahisə aparırıq. Fikrimiz eyni də ola bilər, eyni olmaya da bilər. Mübahisəmiz də axırda nəsə gəlib çıxır. Maraqlı bir ünsiyyət alınır. Baxın, psixologiyanın mən sevməyimin səbəbi Samirə xanımla bağlı deyil, həyat yoldaşımla bağlı deyil. Daha öncəki yaranmış tələbatımla bağlıdır. Amma hal-hazırda həyatımın böyük bir hissəsi, zarafat deyil, deyil. 10 ildir. Nə 10 ildir? Psixologiya ilə. Mənə bizim münasibətlərimiz. Kimin ağlında nə var o deyirdə? Yaxşı. Psixologiya ilə bağlı 1998-ci ildən demək olar ki, ciddi məşğuluram. Amma 2003-cü ildən peşəkar həkim, psixiatr, psixoterapeut diplomundan, yəni təltif olmuşam deyə, mən 2003-cü ildən sonraki peşəkar həyatımı sayıram, bu sahəyə həsrlədim. Ondan qabaq öncəki dövrdə çalışırdım da, fəaliyyət də göstərirdim, layihələr də aparırdım, leksiyalar da aparırdım. Amma bu tədris prosesində peşəkar fəaliyyətim deyildi. Yəni, ən aşağısı 20 ildir peşəkar fəaliyyət göstərirəm bu sahədə. Amma ailə qurduğum müddət 10 ildir. Aydın məsələdir ki, psixologiya qarşı olan sevgi daha öncə olubdur. İndi baxın, amma indi psixologiya ilə bağlı bu qədər böyük bir vaxt sərf eləmiş, enerjini sərf eləmiş insan psixologiya mövzusunu kimdənsə paylaşa bilirsə, o insanla tandem yaranırsa, amma birlik yaranırsa, sinergiya yaranırsa, bir-birini tamamlayırlarsa, fikir mübadiləsində, analiz baxımından o insana qarşı duyğusu yaranmır. Bu duyğu etiraz deyil. Bu, artıq onun şəxsiyyətinə qarşı hörmətdir. Qarşılıqlı maraq nəyin üzərində qurulur? Mənəvi dəyərlər də üstünə gəlməlidir. Baxın, uşaqların tərbiyəsi ilə bağlı. Əgər hesab edək ki, biz psixologiya ilə məşğul oluruq, indi yoldaşım da psixologiya ilə məşğul olur, mən də. Amma psixologiya ilə məşğul olmasaydı, aramızda birləşdirən mənəvi dəyərlər olmayacaqdı. Var idi. Var idi da. Var idi. İlkin tanışdıq müddətdə, baxın, həmişə bunu soruşmaq lazımdır. İlk sizə təəssürat bağışlayan nə idi? Mən tam səmimi bunu etiraf edə bilərəm. Birinci sözüm, siz gördüyü mən sağlam insansınız dedim və tanış olanda soru demək istəyirdim ki, dizgilərinizdən nur yağır demək istəyirdim. O təbəssümündən bəhs edirdim. İnsanın dizgilərində səmimi, uşaq baxışları qədər səmimi, dürüst baxışları və o dürüst təbəssümü gördüm. İlk baxışdan Samirə xanım bugünə qədər də o təbəssümünə, yəni nə qədər ürəkdən gələn səmimi təbəssüm olduğunu görürəm. Və hətta kiçik oğlumun da çatı çəkmişdim ondan bağlı. Orada o kiçik oğlumun da təbəssümünü, gülüşünü, Samirə xanımın da gülüşünü yan-yana qoymuşdum. Yəni, bax, bu təbəssüm, o baxış, tanış olanda deyir, şad oldum tanışdığımıza. İnsanda bax, o cizginin... İlkin təəssürat. Bax, bunu mənim üçün çox önəmli idi bu. Mənim üçün, bu xüsusiyyət insanın qəlb təmizliyi, səmimiliyi, dürüstlüyü, insanpərvərliyi və ona görə ilk baxışdan mən bu duyğuya reaksiya verdim. Və bu, ən güclü mənəvi duyğuydu. Deyə bilərsiniz mi, xarici gözəllik də rol oynayır? Təbii ki, oynayır. Məndə cinsi yetkin bir insan, həm də ailə quranda qadın-kişi münasibətini diqqət etirənəm. Amma ətrafımda cazibəli, yaraşıqlı xanımlar yetərincə çox olubdu. Yəni, ümumiyyətlə ətrafımda, hələ bizim hamımızın ətrafında var, yəni, bu belə qeyri-adi bir şey deyil. Niyə məhz bu qadına
daha çox diqqət yetirirsən? Niyə görə bu xanımla daha çox vaxt keçirirsən? Onunla ünsiyyətdə olarkən hansı mənəvi zövq alırsan? Bu vacibdir. Və eyni zamanda ikinci məsələ, onu özün üçün dərk elədinsə, o insana da sən sevinç bəxş edə bilirsənmi? O insanın duyğularına maraqlanırsan mı? Əgər elədirsə, sizin aranızda bu qarmoniya yaranır. Bəli, balaca, hər iki tərəfdən o qarşılıqlı hansı tələbatı ödəyilir. Və bəzən də bax, bu nevrotik tələbat olur. Elə olanda da sağlam olmayan münasibətlər bir də görürsünüz ki, uzun müddət yəni davam edir. Niyə görə? Çünki onlar da qarşılıqlı olaraq hansısa öz nevrotik tələbatlarını ödəyirlər. Əsas da bax, bu İndi əgər biz söz açırıqsa natamamlıq kompleksindən, o natamamlıq kompleksi yaşayan insan münasibətlərdə çox vaxt hansı problemlərlə üzləşə bilər? Natamamlıq kompleksi Lalənin 14 yaşı varsa və 14 yaşından 44 yaşına kimi də eyni kompleksdə davam edəcək. Birinci növbədə həmişə o Lalə xanımın deyək, 14 yaşında çalışacaq ki, xarici gözəlliyini qabarıq şəkildə üzə çıxarsın. Bu, birinci gözə çarpan xüsusiyyətlərdən biridir. İnsan zahiri görünüşünü qabarıq şəkildə gözəl olduğu kimi önə çəkir, diqqət cəlb edir. Bu nədən irəli gəlir? Yəni, bayaq dediyimiz kimi, özünün natamamlıq kompleksi olduğuna görə buna hiperkompensasiya deyirlər. Yəni ki, bir insan var ki, xarici gözəlliyindən nöqsanlar var və tək xarici gözəlliyində olmaya bilər. Ola bilər ki, misal üçün, insan fikirləşir ki, mən ki, o qədər da ağıllı deyiləm, o qədər da maraqlı həmsöhbət deyiləm, mən zarafat edə bilmirəm, ona görə məndən heç kəs danışmaq istəmir. Belə fikirlər də natamamlıq kompleksini yaradır, bunu da fikirləşin. Yəni, bunlar da var, amma daha azdır. Yəni, haradasa 10% insanlar arasında natamamlıq kompleksi bu cür xüsusiyyətlərlə müşahidə olunur. Amma gələcəkdə də o əks sədası olur. Misal üçün, xanım uşaqlıqda xarici görünüşlə bağlı natamamlıq kompleksi var idi. Artıq ali təhsil alıbdır, psixologdur və hal-hazırda ondan soruşanda ki, sənin nə problemi var? Deyir ki, mən istəyirəm, mən bilirəm, mən ən yaxşı psixolog, mənəm, məndən yaxşısı yoxdur. Bunu deyəndə, mən bir nömrə psixologam, anda bunu bilən yoxdur. Bu adamın natamamlıq kompleksi gözü çarpır. Yəni, hətta psixolog olmağına baxmayaraq, delillərin də rast gəlmişsə yəqin ki, birinci, ikinci nədir? Gəlin bir obyektiv düşünün ki, ölçü vahidi varmı? Yoxdursa, deməli, bu şəxsi fikirlərdir. İnsan özü barədə, misal üçün, Rusiyanın məşhur psixologu vardı, adını deyəcəm, Mark Barton. Mark Barton aparıcıdır, televiziya aparıcısıdır və ona görə populyardır. Psixoloq üzrə təhsil alıbdır və Instagramda ən çox 2 milyon yarım izləyicisi var. Ən çox izləyicisi olan psixologlardan biridir Rusiyada. Özü öz profilində yazır ki, Rusiyanın bir nömrəli psixologiyam. Özü öz profilində yazırsa, o insan özü barədə verdiyi məlumatdan gözə çarpan xüsusiyyətlər natamamlıq kompleksinin xüsusiyyətidir. Bir, ikincisi, saqqal saxlayır, belə geyinir qocaman kişilər kimi, belə macho obrazı yaratmaq istəyir, belə yəni, sırf cisgender kişilər obrazı yaratmaq istəyir və ona görə də siz nətərli, belə danışır, göbut danışır ki, yəni sanki kişiliyini qabarıq şəkildə göstərməyə çalışır. Yəni, bu insanın baxmayaraq ki, zehni qabiliyyəti var, baxmayaraq ki, ünsiyyət qabiliyyəti var, söz ehtiyatı var, xarici görünüşü də pis də deyil. Niyə görə insan bu qədər qabarıq şəkildə bunu bir üzə göstərir? O, natamamlıq kompleksinin səbəbidir. Bu, natamamlıq kompleksinin əks sədasını həmənki insan hər bir əməlində görə biləcəksiniz. Instagram profilində yazırıq, bir nömrəli psixolog mənəm. Yaxşı da. Biri var ki, misal üçün, hansısa bir dövlət qurumu var, hansısa bir rəsmi qeyri-hökumət təşkilatı var, peşəkar qeyri-hökumət təşkilatı. Misal üçün, da Azərbaycan Psixologlar Assosiasiyası. Və o assosiasiya tərəfindən rəsmi bu sahədə kvalifikasiya olan insanları qəbul edirlər, hansısa bir ilin müsabiqəsi keçirdilər və obyektiv ölçülər baxımından yalnız psixologlar tərəfindən, yəni qiymətləndirmə keçirilməlidir, əhali tərəfindən yox. Əhali tərəfindən keçirilən müsabiqələr ictimai populyarlığından bəhs edir. O da ki, peşəkar dərəcə deyil. Amma peşəkarlar tərəfindən, nailiyyətlərinə görə, elə həkimlər arasında da və ona görə ilin psixologu, ilin həkimi adı veriləndə nə ilə verildisə, bu həqiqətən də uğur göstəricisidir. Bu, o nüfuzu insan özü-özünə vermir. Onu obyektiv ünsiflər o minnətdarlığı, o adı, o reyting ona bəxş edir. Yəni ki, nailiyyətlərinin nəticəsidir. Onda bu uğurdur. O fəxirdir.
O, mən özünü təsdiq etmək ehtiyacı duyulur da natamamlıq qorxusu yaşayan insanlarda və eləcə də münasibətlər. Bu cür xüsusiyyətləri olan insanlar həmişə birinci olduğunu sübut eləməyə çalışırlar və qabarıq şəkildə. Amma nailətlərinə yox ha, ünsiyyətdə başqalarına təzyiq etməklə, mübahisə etməklə, eyni zamanda qalib çıxmaqla. Baxın, həmən ki, Mark Barton deyim, kliniki təcrübəsi yoxdur. Və adi bir məqam deyim, cinsi istəyin ölməsi ilə bağlı ya da yaranması ilə bağlı sual verirlər. O da öz Instagram səhifəsində axırıncı paylaşımlarından biridir. Qeyd edir ki, bilirsiniz, suallardan biri odur ki, oğlanın 43 yaşı var, xanımın da 39 yaşı var. Deyir ki, bizim ailədə artıq 10 ildə evlilik etiraz yoxdur. Neyləmək olar ki, əvvəlki kimi istəklərimiz qayıtsın. Sevgimiz, yoldaşım deyir ki, mən səni sevirəm, sadəcə etirazım yoxdur. O, burada çox vacib suallardan biridir, popülər. Bu mütəxəssis necə cavab verir? Deyir ki, siz nə istəyirsiniz? Yoxdur da, ola da bilməz də. Bunu qəbul eləməlisiniz. Siz sadəcə başa düşmürsünüz ki, əvvəlki kimi ola bilməz. Bunu qəbullanmalısınız da, qəbul etməlisiniz ki, yaş dövrünə ayrı-ayrı, yaş dövrünə ayrı-ayrı ünsiyyətlər var. Sizdə artıq əvvəlki kimi ola bilməz. Qəbul eləməlisiniz bunu. Üstəlik bu insanların bu cür deməyindən bəlli olur ki, onların kommunikasiya problemi var. Və nəyə var? Bax, qalan bundan sonra dedikləri qadın kişi münasibətləri tandemində dəyişiklik eləmək lazımdır. Ümumi sözlərdir, söz yığımıdır. Jurnalist olduğuna görə, söz ehtiyatı çox olduğuna görə insanları çaşdırmaq üçün mən bunu dərhal başa düşürəm və istəyən dinləyən insan da başa düşür ki, söz yığımı ilə, mənası olmayan söz yığımı ilə insanları azdırmağa çalışır. Yəni, o problemin həllini bilmir bu insan. Ona görə o insan özünü top 1 adlandırsa belə, sıravi klinik psixolog, bir il təcrübəsi olan və cinsi məsələlərlə məşğul olan insan ondan daha çox bilir və o problemi hər gün həll edir. Baxın, bircə il kliniki psixoloji üzrə təhsil olan və bircə il klinikada cinsi problemlərlə yəni məşğul olan bu cinsəl terapistlər deyirlər, Türkiyədə çox populyar təlimlər var, çox da yaxşı təlimlərdir. Rusiyada var seksologiya sahəsində təlimlər. Yəni mütəxəssislər çünki biraz təkmilləşsinlər bu mövzularda problemin həlli ilə məşğul olsunlar. Onlar insanlar arasında, cütlük arasında sevgi varsa, amma etiraz sönübsə, onu araşdırırlar və həll edirlər. Bilirlər. Mən də bunu bilirəm, bunu paylaşıram da, tez-tez bu mövzu ilə bağlı. Amma bu, bunu bilmir. Deməli, hətta bunu bilməməyindən o insanın peşəkar nailətlərini öz Instagramında paylaşımdan buna deyirsə, deməli, bu sahədə fəaliyyət göstərən bütün peşəkarlar başa düşsün ki, bu insan heç bunu da bilmir. Yəni, bu artıq nömrə 1 ola bilməzdir, hətta 11 də ola bilməz, siyahı düşmür. Və heç bir reyting cədvəlində olmamağı, bu onu göstərir ki, bu insanın popülarlıqdan başqa heç bir nailiyyəti yoxdur. Popülarlıq da nə ilə gəlir? İnsan israrlı olaraq hər zaman sübut eləməyə çalışır. Üstəlik, baxın, hamadan çox birinci olduğunu sübut eləməyə çalışdığına görə sosial şəbəkələrdə ən popülardır. Deməli, nə qədər çox popülardırsa, o qədər də çox enerji sərf edirsə... Çox güman ki, isteroid xarakter tipinə məxsusdursa, o da biraz daha köməkçi bir vasitə. Şəxsiyyətindən asılı olmayaraq kompleks onu vaad edir. Deməli, bu natamamlıq kompleksin əlaməti daha da qabaraq şəkildə çıxır. Real münasibətlərində, həyat yoldaşının ünsiyyətdə o həyat yoldaşının ehtiyaclarını başa düşməyə çalışmayacaq. O həyat yoldaşı niyə görə cəlb eləyir? Bilirsiniz? Yenə də nömrə bir olduğunu sübut eləsin. Ona o qadın maraqlı deyil. O qadının dünya görüşü, zövqü, təbəssümü, xoşbəxt olmağı onu xoşbəxt etmir. Onu xoşbəxt edir ki, ham ona paxıllıq eləsin. Bu vacib məsələdir. Ya da ki, o fəxrlə desin ki, mən hamınızdan üstünəm. Misal üçün, çox üzr istəyirəm, biraz da vaxtınız alın. Azərbaycan bir məşhur psixologlarından biri var, adını deməyəcəm. Tanış olanda soruşuram ki, bəs ailə qurdun, Allah xoşbəxt eləsin və niyə məhz bu xanımı seçdin də, o sənin seçimimin səbəbi nə idi? Deyir, bilirsən dostum, mən 100% əminəm ki, başqalarından fərqli olaraq mənim arvadım mənə heç bir zaman xəyanət eləyəsi deyil. Bağışlayın, çox üzr istəyirəm. Sən başqalarının... Yəni, başqalarının hamısı həyat yoldaşı xəyanət etdiyini bəyətməzsən. Tez-tez eşidirəm. Ona görə qadınlara etibar yoxdur. Yəni, bu insanın natamamlıq kompleksi o qədər güclüdür ki, hətta qarşı cinslə, yəni sevdiyi qadınla, ailə qurduğu qadına belə etibarı yoxdur. O çalışır elə bir təsiratlı bir insan alsın ki... Mən hətta bu müsevgiyə layiq biriyəm kimi belə bir sual yaranır. Yəni, o sevgi münasibətini, o əmin deyil ki, o qadına o qədər xoşbəxt edə bilər ki, o qadına sadiq olmağını əmr olaraq, öz şəxsi istəyi olaraq versin, özünə əmr eləsin. Və bu, amma reallıqda insanların əksəriyyəti bu problemi yaşamır.
bir çox xoşbəxt ailələr var. Baxın, maddiyyatla bağlı deyil. Çox kasıb ailələrə baxın. Onlar nə ilə məşğuldur? Pulun dalınca qaçmırlardır. Yəni, vaxtı yoxdur qədər. Yəni, vaxtı sərfləsilər də. Evə gəlib uşaqların danışıq, yoldaşına səmimi daha çoxdur. Niyə görə? Fikri qazanc baxımında nəyəsə kiməsə sübut eləməyə vaxt itirmir. Daha çox ünsiyyətə vaxt sərf edir. Zəngin ailəyə baxa bilərsiniz. Ola bilər zəngin ailədir. Ailədə sevgi var, münasibət var, nəzakət var, alicənablıq var. O insanlara başa düşürsünüz ki, pulla ölçülməyəndir. Maddi nailətlər, mənəvi nailətlərin əksi də deyil, ziddiyyəti də deyil və onunla birbaşa əlaqəsi də yoxdur. Tamam, başqa-başqa bir nüanslardır. Bu arada bir dənə də sir deyim. Misal üçün bir dənə də məqam deyim, sevginin etirasının arasında fərqi. Mən təbii ki, öyrəndiyimizi həyatda da öz şəxsiyyətimizdə tətbiq edirəm. Bu yaxınlarda götürdüm şəkilləri, videoları, köhnə şəkilləri, videoları yığdım bir yerə və mən səninlə bir yerdə getmək istəyirəm. Rus dilində bir mahnı var. Я пойду с тобой, я поеду с тобой. Возьми меня с собой. O mahnını, deməli, o mahnını götürdüm. Xoşuma gəldi sözləri, çox mənəvi belə dərin mahnıdır. O mahnının deməli üstündə Samira xanımla bizim tanışdığımızdan tarixçi bir kiçik tarixçi olaraq flash mob kimi belə bir şey düzəltdim. Bu yəni eksperiment idi mənim üzərimdə. Yox, eksperiment deyildi. Prosta sadəcə demək istəyirəm ki, nə qədər asandır bəzən insanların duyğularını oyatmağa. Mən şəkilləri götürdüm, özümün ürəyimdən xoş gələn xatirələrimizi. Övladımızla necə ad gününü qeyd elədik, necə qərar verdik ki, yeni ili bir yerdə keçirdik İstanbulda, ad günü ki, uşağın xatirəsində qalsın. Bu arada deyim ki, mənim dostumun da öz oğlunun ad günü, adı psixologdur, adını demeyim, bəlkə də belə səmimi demişəm, bilir özü. Oğlunun ad günü qeyd eləməyə təntənə şəkildə qərar verdik ki, uşağın gözəl xatirələr bəxş etsin. Yəni, bu uşağın xatirəsində həyatı boyu qalacaq. Ona bir hədiyə, elə böyük hədiyədir ki, sevgidən irəli gələn. Mən də həvəsləndim, dedim ki, ana gözəl örnəkdir, bu örnəyi mütləq faydalanmalıyıq. Və ona görə də biz də planlaşdıranda həm də bacımı görməliydim. Çox gözəl bir səyahət elədik, xatirə aldıq, oradan da epizodları götürdüm, niyə elədik, sonra nə oldu. Onların hamısını və əsasən də ki, uşaqlar böyüyür, amma orada bir qeyd var idi ki, amma o böyüməyinə baxmayaraq onun təbəssümü, orada göstərdim, təbiyyədən şəkil var, ad günündə tortu yanlarında belə baxır, belə gülürdü, terici gülürdü ki, de, o təbəssümü sonra da bir dənə, orada çox şəkillər var idi, amma sadəcə birini yerləşdirdim. Hansında ki, biz mantiyalardan tədbirə hazırlaşdıq, Samir xanımlar da belə gəlirdi. O həmən şəkil dedim ki, amma təbəssümü hələ də anasının təbəssümü qədər gözəldir. Yəni, o, bu mənə edilən kompliment idi. Hə, bu kompliment idi. Yəni, o ilk baxışdan, ilk gündən, tanışdıq günündən ən çox emosional mənə təsir edən element bu gündə var və övladımda da bunu görürəm. Ona görə o mənə duyğusu, o məni xoşbəxt edir, məni duyğusallaşdırır. Ona görə o videonun içində də bunu əks etdirdim və onu qeyd edəndən sonra bir dənə telefonda sadə köhnə şəkilləri yığdım, bir dənə mahnı qoydum. Belə baxanda fiziki cəhətdən əmək çox mu qoydum? Yox. Amma həmin məqamda ürəyimdən keçdi. Və onu paylaşanda gördüm Samira xanım da baxır, həvəsləndi. Baxdı, çox xoşuna gəldi və mən yadımda da mən özüm də baxdıqca, özüm də bax bir dənə balaca bir çarxdı. Baxdıqca təkrar gözümün qabağından bütün 10 il ərzində yaşadığımız duyğular gözümün qabağında keçdi. Belə təzədən bir də dəyərləndirdim, bir də düşündüm. Həmənki o mənəvi dəyərləri bir də yaşadım. Və o məqamda sevgi duyğusu biraz da artdı. Həm övladlarıma qarşı, həm ailəmə qarşı. Əsli terapiya hissi də bu prosesi budur. Terapiya da budur. Ailə terapiyasında çox vaxt bizim istifadə etdiyimiz metodlardan yanaşma əslində qalsa eynidir. Gözəli budur ki. Eyni zamanda baxın, Samira xanım da eyni duyğuları yaşadı və dedi ki, çox gözəl bir əməl gördüm. Bax, mən bahalı bir hədiyyə alsaydım, eyni duyğuları oyada bilərdimmi? Niyə? Sadəcə o həmin anda ola bilər ki, belə təşəkkür olacaqdı, amma bütün həyatın axı o deyir, mənəvi dəyərlər olmayacaqdı. Mənəvi dəyərlər, mənəvi qərarlar. İnsan bax o çarxa baxandan sonra, mən yəqin düşünürəm ki, Samir xanım deyir ki, yox, bunu hazırlamaq üçün gərək qəlbində olan duyğuları ifadə eləyərdi. Bu duyğuları bu cür ifadə edə bilibsə, mən doğrudan da hələ də məni sevir. Bax, bu fikrə gəlib çatdısa, bahalı hədiyyə versəniz, bu nəticəyə çatmayacaqsınız. Yox, demirəm ki, lazım deyil, imkanınız varsa eləyin və kim eləyəsiniz? Övladınıza, ailənizə tərəf xərcləməlisiniz də qazandınızı. Amma bu işin şəxsi işinizdir. Duyğusallığı bəzən sadə jestlərlə bildirmək olar, bahalı hədiyələrlə yox. Ona görə bahalı hədiyə kimsə, hansısa bir xanıma verirsə və onunla onun sevgisini qazanmaq istəyirsə,
orada özün təsdiq etmək daha çox böyük rol oynayır. Və onlara rus dilində papik deyirlər. Onlara papik deyirlər, yəni ki, sponsor bizim dilində deyirlər. O sponsor roluna keçir. O ədaxlısı roluna keçir. O məhz bu davranışı ilə diqqəti cəlb etmək istəyir ki, mən buna etməyə artıq nə dərəcədə belə natamamlıq kompleksi imkan vermir ki, bu cür davranışı ilə sevgi yaratsın. Bəzən belə ifadə edirlər. Əgər sən bir qıza çoxlu pul xərcləyirsənsə, amma onun sənə qarşı nə hiss etdiyini görmürsənsə, deməli o keçsiz başqasını sevəcək. Onun qəlbində sevgini kimsə nə vaxtsa aşkar edəcək. O insan bəlkə də heç bahalı hədiyə verməyəcək. Onda sən məyus olacaqsan. Yəni, pulla, hədiyələrlə sevgi qazanmaq olmur. Amma duyğusallıqla mümkündür. İnsanın qəlbindəki tələbat, mənəvi tələbat, sevgini yaradan məhz onun xoşbəxt edən duyğulardır. Bəzilərində də onun təhlükəsizlikdir. Yəni, insan deyir ki, mən etibar etdiyim insan özümü xoşbəxt hiss edirəm. Amma bir də var ki, o qadınla yaxşı hiss eləmir özünü. O qadını seçməyində meyar o qadının mənəvi dəyərləri deyil, özünü sığortalamaqdır. Onda özünü sığortalamaq, yəni sizin ki, bəyək dediyim misalda kimi özünü xəyanətdən sığortalamağa çalışırsa, deməli, bu xəyanətdən qorxur deyən münasibəti sevgi üzərində yox, qorxu üzərində qurubdur. Bəli. Böyük ehtimalla xanımı bezdirəcək bir gün, sonra da xanım xəyanət eləyəcək, sonra da gələcək ki... Bu məqamda vurgulayım ki, elə söhbətimizin gedişatında, doğrudan da gəlib çatırıq növbəti digər bir problemə hansı ki münasibətlərdə görülür. O da elə xəyanətdir, o da elə həmin o qısqancılıq elementləri ilə bir üzə verən problemlərdir ki, insanlarda bax, təməlində duran, məhz bax, bu mövqeydir. O mövqeyi də formalaşdıran elə komplekslərdir, daxili komplekslərdir ki, özünü göstərir. O baxımdan təklif edirəm ki, bizim növbəti, hər dəfə söhbətimizin gedişatına bax, gözəl sevgi hissləri toxunur. Sonluq gəlir o sevgi hissləri ilə ki, doğrudan da hər bir insanın seçimi öz sərbəst seçimi olmalıdır sevgi münasibətləri. Və bu istiqamətdə təklif edirəm ki, növbəti bizim görüşümüzdür. Bu gün bir filmə baxırdıq. Orada deyir ki, o sözü orada gördüm mən. Hansı söz? Mənim bir evim var, o da evsizlikdir. Kimin sözü idi? Azərbaycan filmi. Onu tez-tez istifadə edirlər. Təkcə filmlərdə yox. Yox, Azərbaycan filmindən bir, hansı filmdən parçaydı. Kim bilirsə onu kommentlərdə yazarsın. Çox gözəl bir ifadədir. Yəni, əslində qalsa evsiz insan yoxdur. Reallıqda budur. Hər bir insan evi var. Və o evi əgər sizə... Amma o evi axtarmağa sizi vadar edən nədir? Bax. O evi sizi narahat etmirsə, deməli, sizin onun simasında gördüyünüz bir gözəllik var. Mükəmməl olmağa çalışmaq lazımdır. Əgər mükəmməl olmağa insan çalışırsa, deməli, onun da bax, mükəmməl olmağa çalışmağı da həmənki natamamlıq kompleksindən qaynaqlanır. Siz sanki deyirsiniz ki, mənim elə bir eybim qalmasın ki, bu söz də həmənki natamamlıqdan irəli yara. Siz çalışırsınız ki, heç bir eybiniz qalmasın ki, mükəmməl olasınız, nömrə bir olasınız. Həmənki iddiadır da. Ona görə də qarşıdakı insanın sizə qarşı münasibəti, onu xoşbəxt edən xüsusiyyətlər qalıb kənarda başlayırsınız münasibətdə mükəmməli axtarmağa. Bir dənə də film tövsiyə edeyim. Düzdür, mən onu rus dilində baxmışdım. Saçlarda xoşbəxtlik deyəsən. Saçlarda xoşbəxtlik, sonra bir filmdə var idi ona bənzər. Başından nəsə yıxılırdı ya, qız başı travma alırdı və sonradan özünü görməyə başlayırdı. Ağıldan gözəllik deyəsən, belə adlanırdı. Hə, nəsə ağıldan. Onu da taparıq, onda linkini paylaşaram. Elə bax, bu YouTube videonun Azərbaycan dilində o filmi tapmaq olsaydı, yaxşı olardı. Onu da linkdə paylaşaq, videonun altındakı ona baxırsınız. Paylaşırıq artıq, hesab edin. Baxa-baxa baxacaqsınız. Baxırsa o videonun altında linklə tap sonra yerləşdirək ki, o filmə də baxa bilərsiniz. Yəqin Samirə xanımın Telegram kanalına yükləyərik, oradan da linkləri yönləndirərik bu videonun altında. Ümumiyyətlə, bax, bu kimi problemlər yaşayan insanlar varsa, ola bilər ki, bizim danışdıqca da özünüzdə tapdığınız hansısa əlamətləri ola bilər ki, deyirsiniz ki, mən də bunu hiç yaşırım, hiç fərqində deyildim. Bu deməkdir ki, artıq siz dərk edirsinizsə ki, sizdə belə bir kompleks var. Bu artıq birinci addımdır. Deməli, növbəti ikinci addım nə olmalıdır? Terapevtik prosesə sizin ən birinci müraciətiniz. Mən istəyirəm, bəli, bu problemi özümdə həll edim. Çünki bu bir günlük, iki günlük iş deyil. Adətən bu insanın təfəkkürünü dəyişmək prosesidir. Uzun müddət bir terapiya aparacaq. Yəni, sizin təfəkkür prosesiniz, yəni sizin təfəkkür vərdişləriniz deyək. Bu natamamlıq pis vərdiş kimi hesab eləyəndə, pis düşüncə vərdişi. Vərdişlərin dəyişilməsi. Vərdişin dəyişilməsinə bir günlük ya bir saatlik hansısa bir
sözlə, əməllə dəyişilməsini gözləməyin. Bu gözlənti özü də biraz sadə röflütən bəhs edir. Yəni siz necə ola bilər ki, bir günə dəyişəsiz? Özünüzü xatırlayın, siz necə dəyişilmisiniz? Hə, ola bilər ki, bu prosedurun daxilində, təhlil getdiyi də, siz dərk eləyəndə ki, sizi qıcıqlandıran, narahat eləyən nədir? Qərar verəsiniz ki, bunu artıq etməyəsiniz, fərqli yaşamaq istəyirsiniz, öz qəlbinizdəki istəklərinizi dərk eləyəsiniz ki, bax, mən daha çox nədən həzz alıram? Mən, şəxsən mən, bir şəxsiyyət kimi, vətəndaş kimi, insan kimi, ən çox nədən zövq alıram? Dərk etdikcə, özünüzü aşkar etdikcə, bax, aşkar etdikcə deyirəm, bir günə, bir saniyə insan özünü aşkar etmir. Həyatı boyu özünü aşkar edir. Siz onu dərk etdikcə, özünüzə məxsus həyatınızı quracaqsınız. Ətrafınızı dəyişəcəksiniz. Təbii ki, bu dəyişiklikləri görən insanların bir hissəsi narazılıq bildirəcək. Deyəcəklər ki, özün kimi ol. Niyə görə? Onlar sizin əvvəlki vərdişlərinizlə sizə yaxınlaşıblar. Natamam insanı qıcıqlandıran insanlar ətrafınızda çoxdursa, onlar sizin yanınızda elə ona görə ünsiyyətlərdir sizindən, ona görə ki, siz natamamsınız hələ, natamamlıq kompleksinin daşıyıcısısınız. Ondan imtina eləyəndə bu insanlar sizdən ünsiyyət qura bilməyəcək artıq. Connection alınmayacaq da, elə bil ki. Onlar negativ reaksiya verəcəklər. Amma ətrafınız bir müddətdən sonra, daha müsbət insanlarla əhatə olunacaq. Sizə qarşı saygı göstərən insanlar, sizin mənəvi dəyərlər onlar üçün mənəvi dəyərlər sayılan insanlar olacaq. Sizin üçün maraqlı olan filmləri bir yerdə baxa biləcəyiniz insanlar olacaq. O da ölçü vahidlərindən biri də. Eyni filmləri bir yerdə baxıb, bir yerdə müzakirə bilirsinizsə, deməli sizin mənəvi dəyərlərinizdə oxşarlıq çoxdur, yaxınlıq çoxdur və doğmalıq da çoxdur. Sonra ailə dəyərləri, insanlara qarşı münasibət. Mənim üçün çox vacib dəyərlərdən biri də insanlara qarşı münasibətdir. Humanizm. Sözlərdə yox, əməllərdə. Bir kollektivdə olanda, bir insan obrisi insanın yanında sadə ola bilirsə, özünü ondan böyük kimi göstərməyə çalışmır, hətta yaşda böyük olsa belə. Yaxınlaşıb ona deyir ki, olar mən səbdən çay istəyəm, olar sən bir dənə getirəm. Yəni, qayğı etməyə meyilliyi olan insan ürəyi təmizliyindən, dəyisə qarşılığında güdmədən. O insanları mən başa düşürüm ki, humanist insandır. Yalandan kimisə gözünə toz atmaq üçün, kimisə gözündə ucalmaq üçün, gündəndə olmaq üçün, sosial şəbəkələrdə görürüm tez-tez, nəsə bir xeyrəkçilik güya ki, insan hər yerə bəyan edir ki, mən beləyəm. Natamamlıq kompleksinin əlamətidir. İnsan sanki bu cür əməllərlə sevgi qazanmaq istəyir. Əksəriyyəti elə eləmir. Əksəriyyəti əksinə kiməsə kömək eləyəndə işıqlandırmağı sevmir. İstəmir ki, bunu onun nəsə bir fəaliyyəti ilə bağlasınlar. Deyir, bu mənim ürəyimdən gələn bir duyğudur. Ürəyindən gəlirsə, insan sevgisini ifadə etməkdə utanır belə. Üzdə, əsas sevgi hisslərini o bir intim bir münasibətdir. Çox şəxsidir. Ona görə xeyrəkçilik də insanlar çox vaxtı sakitcə edir, adını səsləndirmir. Ən böyük metinatlar kimisə, misal üçün, övladının müalicəsi üçün pulunu göndərir. Heç deyir ki, xayişirəm, onu deməyin kim göndərir. Niyə görə? İstəmir ki, onun adı bu mövzuda hallansın. Sanki belə deyək, bu vasitə ilə özünü tanıtmışsan. O istəyir insan öz sənəti ilə, peşəsi ilə, öz şəxsi keyfiyyətlərlə tanınsın, cəmiyyətdə tanıtma nəzərdə duram. Ona görə növbəti görüşümüzə gəlir. Bəli, təşəkkür edim. Söhbətimiz bitirdi. Gidə içərsin. Diqqətiniz üçün təşəkkürlər. Mən də sizə söhbələrəm. Olar.